Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər və dəyərli abonentlər. Deməli, bu günlərim sizlə mövzusu sınağı imtahanı 3-cü, yəni üçüncü video halına baxası. Həllə keçirməmişdən qabaq həm YouTube, həm Telegram kanalımızı öz dostlarınızda paylaşa bilərsiniz. Əsas da Telegram kanalı, çünki orada daha çox faydalı quizlər paylaşılır, sınaqlar paylaşılır, həllər paylaşılır. <laughs> yəni bundan istifadə edə bilərsiniz və daha çox şagirdin də faydalanması üçün paylaşmağı da unutmayın. Deməli keçək e, mövzuların imtahanı üçün birinci misalına. Aha. Deməli x, y, z naturaldır. Həmişə buna diqqət edin. X, y, z natural deməyi bizim çox köməyimizə gələcək. İndi x/5 = y/3 o da = z/2. Deməli burdan alırıq ki alırıq ki x bərabərdir 5k-dır y bərabərdir 3k-dır z də bərabərdir 2k-dır. İndi gətirək bunu qoyaq yerinə. 2x - 3y bunu yazaq burda. Deməli 2x - 3y vurulsun 2x - 3y vurulsun neçə 3y - 2z 2x - 3y vurulsun 3y - 2z vurulsun 4x - 7z Aha. Bu da bərabərdir 240-a. 2x - 3y 3y - 2z 4x - 7z 4x - 7z Aha. İndi gətirək yazaq yerinə. Deməli, dedik nə oldu? 2 dəfə 5-in 10k - 9k vurulsun 3y 9k 3 dəfə 3-ün 9k - 2z 4k mhm vurulsun 4x20k - 7z14k = 240 ha. Aha. Deməli k vurulsun 5k vurulsun 6k 6k bu da bərabərdir 240 ha. Deməli buradan da alırıq ki k³ = 200 40-ı da 30-a böləndə düşür 8 da təbii ki. Burdan da alınır ki k = 2-yə. Aha. k = 2. Əla. İndi bizə nə deyir? İndi bizə deyir ki x + y + z cəminin tapın. Biz aldıq ki, deməli k biz aldıq ki k = 2-yə. Əla x = 2-ə. İndi gətirək qoyaq yerinə. Qoyaq yerinə. Deməli olacaq x = 10, y = 6, z də bərabərdir 4-ə. x + y + z cəmini soruşur da bizdən. Deməli x + y + z bərabərdir nəyə? 20-yə. Assalam. C variantı. Aha. Belə. Aha. Keçdik. 3a - 14 və 5v + 10 qarşılıqlı sadə ədədlər olarsa, kök altında abin təxmin dəfələrlə izah etmişəm. Deməli burdan, burdan Hə. 54 54 vurulsun 3 ha -14 = 78 vurulsun 5b -11. İndi gəlin burun burada ixtisar edək görək nəyə ixtisar olunacaq. 3ə ixtisar olunur da. 54-ü 3ə böləndə deməli 1 dəfə 24 də 3 8 dəfə. 78 3ə bölünürmü? Bölünür. Deməli 2 dəfə 1836 dəfə. Aha. İndi görsə 1826 yenə də ixtisar edirik. İxtisar edə edir. 2-yə qalacaq 9, qalacaq 13. İndi gəl qalanların yazaq. Deməli 9 vursun 3a - 14 = 13 vursun 5b - 11-ə Mhm. Və belə olan halda 9 13 də qarşılıqlı sadədir. 3a - 14 də 5b + 11 də qarşılıqlı sadədir. Və belə olan halda yadırdınızsa 3a - 14 = 13-ə 5b - 11 də = 9-a. Mhm. Deməli burdan alınır 3a = 27, a = 9-a buradan da alınır 5b = 20 a = 4. -də. Bizdən nəyi soruşurdu? Bizdən kök altında ab-ni soruşurdu. Necə kök altında ab-ni tapaq? Deməli kök altında a vurulsun b = kök altında kök altında deməli a-nın yerinə yazırıq 9 b-nin yerinə yazırıq 4. Bu da bərabərdir bərabərdir 326 A variantı. Baş verəm bu da belə. Aha, keçək növbətimiz salamızın. Hərən A və B natural ədədləri üçün A + B vurusu A - B = 17. Yenə də burada bizim üçün açar olan bir şey var. A və B naturaldsa, onda bunların hasilidə natural olmalıdır. Və hasilə 17dəsə, burada 2 dənə variant var. O variantlar hansılardır? Ya A + B Ya ola bilər 1. Ya ola bilər 1 17, ya da ola bilər 17 1. Və əslində başqa bir hal yoxdur, çünki 17 qarışıq, 17 özü sadədir, bir-birə bölünür bir özünə. İndi gəldiyimizi yazaq birinci halda. Deməli a + b = 1, a - b = 17. Aha. Hər Dərəf tərəfə toplayanda olacaq 2a bərabərdir. Altına yazaq bunu. Aha. Olacaq 2a bərabərdir 18, a bərabərdir 9-a. Aha, a bərabərdir 9. Oradan da burdan da tapanda, yerinə qoyub tapanda və ya burdan və yaxud da burdan fərqi yoxdur. Yerinə qoyub tapanda alacağıq b bərabərdir mənfi, -8. Gördüz B-yə natural deyirdi. Deməli bu şərt ödənməyəcək. Bu şərt ödənmədi. İndi keçək ikinci şərti yoxlayaq. İkinci şərtdə deməli a + b = 17 17 a - b = 1-ə. Aha, indi gəlin bu şərti yoxlayaq. Burdan yenə alacağıq 2a = 18, a = 9. -ə ni gətirib birində yerinə yazanda b-ni də alacaq 8. Deməli ödədi. Deməli hansı halda ödədi? a=9, b=8. Bizdən də soruşur ki, bizdən də soruşur ki, 2a - b fərqini tapın. a'mız nədir? 18 - 8 == 10. D variantı. Və salam. Keçdi x bölünsün y = 2x set 3y = 3yz Olarsa x bölü y bölü z nisbətini tapın. Gəlin tapaq. Əvvəlcə, deməli, əvvəlcə nəyin yeri? xy x y = 2 x z Buradan x sıri gedəcək, qalacaq y = 2z-ə. Aha. Burdan da naturaldan bildiyimiz kimi, natüral ədədlərdən bildiyimiz kimi z = k-ya, y də bərabərdir y də bərabərdir 2k-ya. Bu qazın burda. İndi nəyinərik? İndi ə e, burdan yəni ikinci bərabərliyi yazaq. Yəni 2xz = 3yz. Aha. Burdan da z-ləri burdan z-lər gedəndə qalacaq 2x = 3y. y = yenə də 2k x = 3k vəz salam alındı misalımız. Yəni z bərabərdir k, y bərabərdir 2k. Burada da y bərabərdir 2k, x də bərabərdir 3k. İndi sizə belə bir sual da yarana bilər ki, niyə hər ikisində mütənasibliyəmiz var? Yəni nisiblər k-nın ifadə olundudur. Yəni çünki biz arealəri bərabərlə yazmışıq. Niyəsini deyim? Niyəsi odur ki, bizdə bunun hər üçü bərabər verilibdi. Bizdə bu hər üçü bərabər verir. Hər üçü bərabər verməsi ilə eyni bir k-ya vura bilməzdi. 1-ci bərabərlik k-yı, 2-ncini başqa bir hə ədədə vurmalı idi. Aha, belə. Deməli bizdən də nəyi soruşur? x/y/z nisbətini soruşurdu. Deməli x x/y/z. Bu da bərabərdir, bərabərdir. Ximiz 3-ün bölünsün y-yimiz 2-yə Z-imiz də olur 1, yəni k. Yəni burada deyə bilərsiz k hərəkət. Elə y-in x y/x/z = 3/2/1 o deməkdir ki, x 3k-ya, y 2k-ya, z də k-ya bərabərdir. Elə o buradan gəlir. Yəni 4-də cavabımız olur D variantı. D variantı. Aha, keçdik. 40 qram 30 litr spirt məhluluna neçə qram su əlavə etmək lazımdır ki, 24 faizli məhlul alınsın? 40 qram 30 faizli spirt məhlulu o deməkdir ki, yəni bizim 40 qram məhlulumuz var. 40 qram məhlulu parçalayırıq. 30 litr spirt 40-ın 30%-i təbii ki elir 12. Deməli 12 litr spirtdir. 12 litr yox, özü 40 qram 30 faiz 12 qram spirtdir və yerdə qalır 28 sudo Aha. M8 sudo oldu mə, cəm məhlul verməlidir. Deyir neçə qram su əlavə etmək lazımdır. Su əlavə edəndə həm məhlulun üzərinə əlavə edəcəyik. Demək 40 + x. Suyu həmişə suyun üzərinə əlavə edirik təbii ki. 12 spirt qalır və 28 + x ə 24 faizli spirt aldansa 24 faizli spirt alınması da o deməkdir ki 24 faizli spirt yəni maddə maddəmiz nədir? spirtdir da maddə böl məhlul x + x 41 + x vur olsun 100 bərabərdir neçiyə? 24 faizli bərabərdir 24-ə. Aha. İndi gə bunu vuraq. Deməli olacaq 1200 bərabərdir 4 dəfə 4-ün 16, 1 yadı 4 dəfə 3-ün 8 9. 960 üstə gəlinsin 24x. Aha. 1200-dən də 960-ın çıxğı 0 4 240. Aha. Deməli 240 = 24x. Burdan da x = 10. Deməli, nə qədər su əlavə etmək lazımdı imiş? 10 qram su əlavə etmək lazımdı imiş ki, 24% spirt alınsın, məhlul alınsın. Və salam, bu da belə keçdik. Amanəta alınan pul. Deməli, amanəta alınan pul 30% gərlə 2A - 35 manata satılır. Amanəta alınan pul, deməli, satılarsa neçə manat gəlir əldə? 10 manat. Deməli A manata alınan pul, yəni manat alınan pul A 100%dir da, belədir. Deməli 30% gəlirlə 2A - 35-ə satılıb. Yəni 2A - 35 buna uyğunlu 30% gəlir. Yəni 130%. Və təbii ki, A manata satılıbsa, A manata alınıbsa, maya dəyəri a 100%dir. Həssən, indi gəlin burdan a-nı tapaq. Deməli, tərəf-tərəfə vuranda necə olacaq? Olacaq 130a bərabərdir. Deməli, 200a 200a - 35 3500. 3500. Burda da 3500 bərabərdir Deməli, e, bərabərdir 70-ə 3570 x-ə, x də bərabərdir neçəyə, 50-yə. Deməli, Deməli, bunun dəyəri, maya dəyəri 50 manatdır. Biz tapdıq ki, bu maya dəyəri 50 manatdır. 50 manat. İndi deyir ki, neçə manat gəlirlər? Deyir, de, şərtdə də deyir ki, 30% gəlirlər də. İndi 50 30 faiz gəliri tapanda nəyin edirik? 50 üstə gələnsin. Bunu yadda saxlayın. Üstə gələnsin 50nın 30 faizi. 50 vurulsun 30. Yox, belə yox. Bizə deyilir ki, şərtdə. Şərtə diqqətlə baxın. E, neçə manat gəlir əldə olunur? Deməli, neçə manat gəlir əldə olunur? Ümumi sondakı gəlirə, yəni ümumi qiymət soruşmuşdu. Təkcə gəliri soruşduğuna görə elə biz 50-nin 30%-ni tapa bilərik, çünki 30% gəlirdir. Cavabımız A alınacaq, yəni 15. C variantı. Bu da belə keçdik. Çoxhədlinin qüvvəti ilə sərbəz həddinin hasilini tapın. Aha. Deməli, çoxhədlinin birinci qüvvətini tapaq. Qüvvəti nədir? Üslərin ən böyük üstünün dərəcəsi götürülür. Deməli 1-dən böyük xüsüstə 16-dır. x üstü 16 üstü 5-dən nə eləyir? Eləyir 80 x üstü 80. Aha. x üstü 80 vurulsun ikincinin ən böyük dəyəli x ə, deməli 3də 7 21 6də 7 42 Aha, deməli ikinci də ən böyük y üstü 6 də 10 üstü 7 tapanda olur vurulsun y üstü 42. Yəni mən, mən digər hədlərə ehtiyac yoxdur. Niyə görə? Çünki çoxhədlinin dərəcəsi nədir? Üstlərin ən böyüyü. Mən üstlərin ən böyüyünü tapıram. <coughs> Bunu da üstlərin təbii ki, çoxhədlinin nədir? Bir hədlərin cəmidir də, cəbrilə cəmi hə bir hədlin qüvvəti nəyidir? Orada iştirak edən üstlərinin cəmi. Hədlərin üstlərinin cəmi və bunun da üstlərinin cəmi eləyir 122. Deməli bunun, yəni bu bir hədli, çoxhədlinin çoxhədlinin qüvvəti olacaq 122. Aha. İndi gəlin bunun sərbəst həddini tapaq. Sərbəst həddini tapmanın qaydası x-in yerinə 0 qoymaqdır. X-in yerinə 0 qoyanda olacaq -1 üstdə 5 qalacaq vurulsun 1 üssü 7 qalacaq. Bu da bərabərdir -1-ə. Aha. Belə deyir, hasilin tapın. 122 vurulsun -1, bu da bərabərdir -122-yə. Və salam A variant. Bu da belə. Keçdik. İfadəsinin ən kiçik qiymətini tapın. İfadəsinin ən kiçik qiymətini tapmaq üçün bunu biz kvadratik şəkildə göstər, yəni kvadrat içəridə şəklində göstərməliyik. Yəni nə deməkdir? y kvadratı - 8y üstə gələk nə yazsaq ki bu kvadratın kvadratı olar. Deməli bu 1-in kvadratı belə bunu tapmanın yolu belədir. Birinci ifadə y-dir. y-nin kvadratı oldu mu? çıxılsın. 1-inci ilə 2-cinin hasilinin 2 misli. Deməli birinci y-dir. Birinci ikincinin bilmirəm. İkinci qalır. Hasilinin 2 misli fursun 2. Iki. Deməli, ikinci həddə burdan görürük ki, 8y. Deməli, bura nə yazsaq 8 olar. Təbii ki, 4 yazsaq 800 olar. Üstə gələkdə deməli, ikinci ifadədə oldu 4. 4-ün də kvadratı eləyir 16. Həssəlim. Deməli, üstə gələk 16 yazsaq üstə gələk 16 yazsa bu kədrin kvadratı olar. Və plus rusilə + 20 olması üçün 4 yazırıq. Və salam kvadratı - 12. Bu da bərabərdir bərabərdir. Deməli olur belə. y - 4-ün kvadratı / 4-ün kvadratı - 12. Biz də bilirik ki, kvadrat olanda ən kiçisini 0-a bərabərləməklə tapırıq. Deməli y = 4-də ən kiçik qiymət 0 olur. Bu getdi 0-a 0 üstə gələnsin 4-ün mötərizə kvadratı - 12. Bu da bərabərdir 16 - 12 == 4-ə. B variantı. Bu da belə keçdik. İfadəsinin qiymətini tapın. Aha. Bunu tapmaq necə tapa bilərik? Bunu necə tapa bilərik? Bunu əlverişli yol necə ola bilər? Mhm. Gəlin belə bir şey eləyək. Nə eləyək? Bu ikinci ifadəni, ikinci ifadəni ortaq məxrəcə gətirək görək alınırmı? Deməli 99-un kvadratı çıxılsın 99-un kvadratı bölünsün onun kvadratı kimi yaza bilərik də. bərabərdir 99 çıxılsın deməli 99 bölünsün 10 99 üstə gələk 99 bölək 10 Aha bu da bərabərdir 99 - 9.9 99 üstə gələk 9.9 Aha də bərabər 99 - 9.9 1 18-dən 9.9-u, bu deyir 89.1 bərabərdir. Deməli bərabərdir. bərabərdir. Deməli 89.1 vurulsun 99-un üstünə 9, gələndi, 9.9 gələndə eləyəcək 108, 99 108.9 tamında 1 Üstünə gələndə deməli 9 99181 yadda 91 də yadda 10 108.9 10 108.9 belə alınacaq mı bu? Bu belə alınmır. İfadəsinin qiymətini tapın. Aha, burada Səhvlik var misalda. Mən baxdım ona. Çünki kvadrat olanda heçsürə alınmır. Yəni baxdım misalda misalda burda 99-un kvadratı yox, 99-un kubu olmalıdır. 99-un kubu olanda alınır. İndi baxacağıq. Burda kub olmalı. Görək çapdadır. Mən düzəldirəm ki, sonra səhv olmasın. Aha. Kub olanı indi gəlin hesablayaq bunu. Kub olanda nə olar? ortaq məxərzə gətirək 100 100 çıxılsın 9900 üstə gələk 99-un kvadratı vurulsun 100 deyə yazırıq onun kvadratı çıxılsın 99-un kubu bərabərdir 100dən 9999999 çıxanda qalır 100 minus 9800 aha 99-un kvadratı üstə gəlir. Bunu da yaza bilərik belə. 99-un kvadratı 99. Burdan 99-un kvadratını çıxardanda qalacaq 10-un kvadratı 100 - 99. Hə-hə. bərabərdir. Deməli, burada qalacaq 100. Burada da qalacaq -9800 üstə gələk 99-un kvadratı aha Bu da bərabərdir bərabərdir. Deməli, -9.8, yəni 9800-ü bölürük 100-ə 99-un kvadratını bölürəm 100-ə. O da eləyir 9.9-un kvadratı, o da eləyir 998.1 Demə bu eləyəcək Mənfi -98 / 98 tam 100-də 1 bərabərdir nə eləyəcək? 0.01. Bəs elə. 0.01. Hansı variant oldu? E variantı. Deyə bilərsiniz ki, bu tip düşə bilərmi? Bu tip inanmıram düşə. Niyə görə? Bilmirəm, bəlkə də bunun başqa bir yolu da var əgər başqa bir yolla də eləmək olar. Ammaçı, yəni bu yol da pis deyil. Sadəcə birəs hesablama uzun gedir. Keçdi. Ədədinin standart şəkildə yazılışını göstərim. Baxın. Yəchə yazacağam ki, görsədim. 0 0 3 44. 344. Aha. Deməli, vergül hara gəlməlidir? 1 2 344, hara gəlməli? Standart şəkildə ədədin qiymətli həssası 1-dən 9-un, yəni onun arasında ola bilər. Ona çatmır, 1-dən böyük, 10-dan kiçik. Deməli, vergül gəlməlidir 1 2 3. Vergül gəlməlidir bura. Onda olacaq olacaq 3 tam 144 vurulsun 10 üstdə -3. Və salam. 0.144 vurulsun 10 üstdə -3. Çağımız olur C variantı. Bu da belə keçdi. Ədədinin kəsr hissəsini tap. Aha. Bunu mən dəfələrlə izahlarda demişəm. İndi gəlin təqribi kök alaq. Kök altındı 3-dən təqribən çıxar 1.5 deyək. Kök altındı 2-nin təqribən təbii ki kök altındı üstün kiçir ədədi çıxdır 1.4. Və yerinə yazaq 1.5 - 1.4 bərabərdir 0.4-ə. Bu olur tam hissə. Tam hissə. Və bu qaydanı yazın ya dəftərinizə, ya nə bilim yaddaza saxlayın. Ədəd 0 və 1 arasındadırsa, 0.15, 0.2, 0.9, 0.109, 0.17. Ədəd 0 ilə 1-in arasındadırsa, ədədin kəsr hissəsi ədədin özünə bərabərdir. Və sağa Buradan da olur A variantı. Yani, bu birisə misallarda var idi. Toplu da belə bir misal var idi. Verilmişdi kök altında ifadə. Deyirdi ədədin kəsr hissəsi ilə ədədin əksi olan ədədin hasilinin tap. Sadəcə burada təkcə kəsr hissəsi yani, soruşulduğuna görə cavabımız olur A variantı. Yani. Nəssələm bu da belə keçdik 12. Hə, ən çox soruşulan suallardan biri də budur. Diqqətlə baxın. Digərlə bax. AB cisliyi 0. Burda işarə təyin edə bilmər. Ümumiyyətlə bu tiplərdə ən birinci tüt dərəcələrə baxın. Çünki tüt dərəcədə həmişə müsbət olacaq. Onda digərini təyin etmək asandır. Yəni C kvadratı müsbətdir. Hasil mənfi olduğuna görə A-ya biz mənfi deyirik. Deməli A-mız oldu mənfi. Deməli A oldu mənfi. Biraz bu bir tərəfdən yazaq ki yeyərlə asılıdığına görə a oldu. a-mız oldu mənfi. Mhm. Deməli baxırıq ikinciyə, ortada ayınə. Deməli a dedik ki mənfidir. Daha doğrusu a^4 həmişə müsbətdir. a mənfidir, a^4 həmişə müsbətdir. Yəni yekun hasil 0-dan kiçik olduğuna görə onda c kubu da mənfidir. c kubu mənfidirsə deməli c-nin özü də mənfidir. Mənfin tək dərəcəli qüvvəti mənfidir, aydın məsələdir. Sonra a mənfi dedik. Yekun hasil 0-dan kiçikdirsə onda b müsbətdir. Aha. Deməli b də olur müsbət. Deməli cavabımız olur mənfi, müsbət, mənfi. Burda da c variantı. Assalam. A, B, C kimi deyirik də. Yəni birinci a-nın işarəsi, sonra b-nin, sonra c-nin. Mənfi, müsbət, mənfi c variantı. Hə, çeşti. İfadəsinin qiymətini tapın. Hə, maraqlı misaldır bu da. Deməli, bunu necə tapa bilərik? Necə tapa bilərik? Gəlin bunu hər tərəfin kvadratına yüksəldək. Deməli, x + 1/x = 1/3-dür. Bu ayrı bir məsələdir. Hə. İndi gəl bunu hər tərəfin kvadratına yüksəldək. Olacaq x kvadratı olacaq x kvadratı üstə gələrsə 1 bölünsün x kvadratı bərabərdir birinci ilə ikincinin hasilinin İki. 2 misli deyilir 2. 2-ni də sağa atanda 9-2 7. Belə bilək belədir də. x 1-in kvadratı. Birinci ilə ikincinin hasilinin 2 misli, ikincinin kvadratı bərabərdir 9. 2-ni də atırıq sağa. 9-2-nin 7-si. Başqa sual bu belə. İndi. İndi bizə nə deyir? x kubu x³ + 1/x ifadəsinin qiymətini tapın. Bərabər. Mən bunu hazır variantda yazacağam, siz görəsiniz də artıq şərh etməyə ehtiyac olmayacaq. Deməli, bunu yazırıq belə. x ne + 1/x. Necə çıxdı? 1-in kvadratı üstəgəlsin birinci ilə ikincinin hasili üstəgəlsin üstəgələk o daha doğrusu çıxıq çıxıq üstəgələk yolla çıxıq olur birinci ilə ikincinin hasili yəni 1 üstəgələk ikinci ifadənin kvadratı 1 bölünsün x-in kvadratı indi deyəsiz ki ay mələm onun birin göyünlə yazırsınız birin qırmızı ilə birin qırmızı ilə indi niyəsini görəsiz niyə 2 üstəgəl 1 bölünsün x nəyi verir 3ü Və buna görə yazmışdım ki, rəngləri eyni olsun. X kvadrat üstə 1 / x kvadratə verir 7-ni. 7 - 1. Və salam. 3 vurulsun 6, bu da bərabərdir 18-ə. 13-də də D variantı. Yani. Və salam, bu qədər sadə. Keçdik. İfadəsinə sadələşdirin. Aha. İfadəsinə sadələşdirin. Deməli, 1-ci də Bunun x - 1 kimi x³ - y³ kimi açılıxdə olur x² + x + 1 aşağıda da olur x - 1 aydın məsələdir çıxılsın. Deməli yuxarıdan x birinci əbil ki, bunların ikisini bir qruplaşdırırıq. Bunları da bir qruplaşdırırıq. Bu x kvadratdan çıxaranda olacaq nə? x + 1 - x + 1 / x + 1 = demək x - 1-ə gedəcək qalacaq x² += x / 1. Aha indi baxın diqqətlə. Onu aşağıda sadələşdirirəm. Yəni bu ifadəni aşağıda sadələşdirəcəm. Olacaq demək x + 1-i çıxardanda mötərizə xaricinə qalacaq x² - 1 Aşağıda da x + 1 bunla da bu gələcək bərabər də olacaq x kvadratı - 1-ə. Gətirirəm, yazıram yerə. Çıxılsın x kvadrəti üstə gələcək 1, çünki qarşısında mənfi var idi. Deməli olacaq x + 2 bərabərdir. Deməli x kvadratları getdi oldu x + 2. Assalam. B variantı. Bu da belə keçdik. Belə sonda bu formada yərirəm ki, ola bilsin ki, şəxən çəkib köçdürə bilərsiz. Keçdik, e, k-nın hansı qiymətində rasionala kəsir ixtisar olunandır? Baxın. Yuxarı hansı formada? x kvadratı - kx + 2. Aşağıdan da x-i çıxarsaq qalacaq x-1. İxtisar olunandır o, deməkdir ki, yəni x kvadratı - kx + 2 ya x-ə bölünməlidir, ya x-1-ə bölünməlidir. Təbii ki, vuruqlarından biri, yəni x kvadrat minus kx plus 3-ün vuruqlarından biri ya x olmalıdır ya x plus 1 olmalıdır. Yəni bu ixtisar olunmağın şərtidir. Və vuruqlarından da biri bu olarsa, yəni x və ya x minus 1 olarsa, bunu sıfıra bərabər elirik, bərabərdir sıfır. Buradan alınır x bərabər 0, x bərabərdir 1. Yəni x = 0 olanda təbii ki, ödəməyəcək. Niyə görə? Çünki 0 + k alınacaq. Yəni orada da mənasız bir şey alınacaq. Amma x = daha doğrusu x-in yerinə 0 qoyanda bir dənə burdur k alınacaq. Yəni ikisi də 0-a bərabər ola bilməz. Ona görə 1 qoyuruq. Gəlin qoyaq. 1 qoyanda alınacaq nə? 1 - k / 2 = 0. Buradan da alınır k=3. Yenə də nə deyə biləsəm mənim məxrəc sıfıra bərabər olmurax. Bu bir qaydadır. Yəni demirəm məxrəc sıfır olsun. Bizə deyək kəsri ixtisar olunandır. Bu şərti bizə veribsə, deməli surət məxrəcə bölünməlidir. Yəni məxrəcin hər bir həddinə bölünməlidir ki, ixtisar olsun. Buna da bölünməsi üçün surətin məxrəci sıfıra çevirən qiymətlər həmçinin surəti də sıfıra çevirməlidir magnit sıfıra çevirəng kimi nə edisə sıfır bir. Aparıb sıfırı x-in yerinə qoyanda görürük ki, olmur da. 2 = 0 alınır. Deməli 1 qoyacaq yerə. 1-i də qoyanda yazın 1 - k + 2 = 0. Burdan alınır k = 3. Vəstaram cavabımız da olur E variantı. Yəni, əgər ə, araşdırıb sona qədər getmək istəsənsiz k-nın yerini qoyun adətən biz sonra gedək getmişik. Sadəcə olar düzgün yazıb yazmamanı yoxlamaq üçün k-nın yerinə 3 qoyanda görəcəksiz ki, həqiqətən də ixtisar olunur. Restoran bu da belə keçdik. Aha, çox maraqlı misallardan biridir. A bərabər 0, b bərabər 0 olarsa bizə deyir ki, diqqətlə qulaq asın. Modulda a - b bərabərdir b + a adı da o, bəli, b + a biz heç bir şeyə baxmadan deyirik ki belə olan halda nə yazırdıq modul heç vaxt mənfiyə bərabər ola bilməz ona görə böyük bərabərdi 0 şərtimiz olacaq aha indi b/a da müsbətdir b/a da böyükdür bərabərdir 0-dan deməli a da böyükdür 0 b də böyükdür 0 a da müsbətdir b də müsbətdir Aha, indi. İndi burdan bərabər qoyaq. Burdan bərabər qoyaq. Aha, deməli bir də de baxaq. A/0, B/0, modulu da A - B bərabərdir B - A, B - A. Burda minus olmalıdır minus olmalıdır. b - a b - a da təbii ki, modulda 0-dan böyük bərabərdir. Aha. İndi baxaq. İndi gəlin sadələşdirək. Deməli, olacaq modulda a - b-nin kvadratı üstə gəlir modulda a kvadratı - b-nin kvadratı. İndi bu şərtdən gəlin bir az a b > bərabərdir a Yəni, yəni a > 0 b-yə, a və b müsbətdirsə, yəni abv mənfalanə baxma. Və b a-dan böyükdüsə, qiymət verək, tutaq ki, bu olsun 5 misal üçün. Bu da olsun 4. Və belə olan halda sadələşdirəcək. Belə olan halda sadələşdirəcək. Gəlin sadələşdirək. Hə. a kvadratı - b-nin kvadratı bərabərdir Deməli, a minus b oldu, onun kvadratı həmişə müsbətdir. Elə promoyda açaq a kvadrat minus 2ab üstə gəl b kvadratı. Deməli, b a-da b böyükdür a-dsa, yəni ab-dən kiçikdirsə, a-nın kvadratı - b-nin kvadratı da misal üçün nə eləyəcək? 16 - 25. 9 - 9. Deməli, modon içi mənfidir. Onda əksi çıxır. Yəni b kvadratı minus a kvadratı çıxır. Vəssal == a kvadratları getdi, qaldı 2b kvadratı - 2ab. Bu da bərabərdir. Burdan da 2 b-ni çıxarsaq qalacaq b - a. Vəssalam 2b vurulsun. Hanım, indi gəlin cavabı tapaq. Əsas cavabı tapmaqdır. 2b vurulsun b - a elə a variantı. Vəssalam bu da belə keçdi. Hə. Maraqlı misallardan daha biri. Bunu iç baxışdan o dəyəyə çevirirlər. Bəzi şagirdlər aha da kəsir, amma bir söz deyim ki sizə, bunu aha da kəsməyə ehtiyac yoxdur. Gəlin baxaq. Diqqətlə qulaq asın. Ümumiyyətlə mən izah elədiyim misalların hamısını diqqətlə dinləyin, çünki bu sizin qarşınıza çıxacaq. Çünki mən sınaqlara elə-belə misal sıradan bir misal salmıram. Yəni təbii ki misalların hər birisini eləyirik, yəni misalların hər birisi lazımlıdır, amma Mən e, tərtib elədiyim sınaqlarda ola misallar. Yəni ən çox soruşulan, ən çox düşən, ən çox şagirdlərin sual verdiyi suallardandır. Deməli, a bərabərdir. Bunu sadələşdirəcək. Yəni e, belə deyək. Dövürdün 17 necə yazırdıq? Məsələn, 2 tan 17, 17, 17. Mhm. İndi B beraberdir. B beraberdir. 2 tam 177 formada yazdım. 177 177 C beraberdir. 2 tam 1 7 7 7 7 Aha. İndi D variantına da çevirək. D beraberdir. 2 tam 0 1.7 7 yox 17.17 olacaq. 17 17 17. Aha. İndi nə edirik? İndi nə edirik? Baxın. Ən gözəl yolu nədir? Təbii ki, bunlar bərabərdir. Onca heç bunlara baxmaq ehtiyacı yoxdur. Oldumu? Virgülə sonralara baxırıq. 1 1 0 Deməli, görürük ki ABC bərabərdir. Yəni burada biz yazmırıq A = B bərabə, = C = kiçik, yəni böyükdür D. Xeyr, belə yazmırıq. Çünki ondan özündən sonraki ədədlər dəyişir. Ona görə görürük ki ABC bərabərdir, amma D kiçikdir. Ona görə ilkin halda yazırıq D D kiçikdir. Aha. İndi baxırıq üçüncüyə. 7 7 7 1. Bir də onu deyim ki, burada. Üh biz burada din tapdıq. İndi biz ABC-yə baxırıq. 7 7 bərabərdir. Burada müqayisə eləmək olmayacaq çünki bərabərdir. İndi 3-cüyə baxırıq. Deməli 1 7 7. Aha. Deməli burada kiçikdir. Kiçikdir. Görürük ki A kiçikdir də B-dən C-dən kiçikdir. Ona görə kiçikdir A kiçikdir. İndi bir dənə qaldı B ilə C-yə. İndi B ilə C-yə də baxaq. Özündən sonraşla yenə baxaq. Deməli burada 1 burada 7dir. Ardıcıl baxaraq B də görürük ki, B C də B-dən böyükdür. Deməli kiçikdir B, o da kiçikdir C. Və salam D kiçikdir A, kiçikdir B, kiçikdir C. 17 də oldu B variantı. Salam bu da belə keçdik. Məxrəci 30 olan nə isə ixtisar olunan düzgün kəsr var. 30 Ümid edirəm demişdim. Sonra 0 bir dənə 0 olanda bunu 5 vuruş 2 kimi yaza bilərik. 3 3 1 Demə bu da olur 5 * 2 * 3. Aha. Məxrəci 30 olan neçə ixtisar olunan? vurulsun. Qaydamız necə idi? 1 - 5/1 5/4 * 1 - 2/1 2/1 * 1 - 3/1 3/2. 5 2 3-dür gedir, qalır nə? 8. Bu bizim tapdığımız 8 var ha. Bax, məxrəci 30 olan İxtisar olunmayan düzgün kəsrlərdir. Bunu yadda saxlayın. İxtisar olunmayan düzgün, amma bizə deyir ixtisar olunan düzgün kəsir. Ümumiyyətlə məxrəci 30 olan 29 dənə düzgün kəsri var. Biz o 29 dənə düzgün kəsirdən 29 dənə düzgün kəsirdən çıxacağıq. Yəni 30-da 30 artıq düzgün olmayan da ona görə 29-a götürürük. İxtisar olunmayanları, yəni 8-i yerdə qalacaq ixtisar olunan, yəni 21. Assalam, D variantı. Soruq, çörbucaq təpəsindən çıxan şura tərəflərindən birinə perpendikulyardır. Gəlin çörbucağımızı çəkək. Deməli, bu bizim olsun. Çörbucağımız Aha. Bu olsun bizim körbucağımız. Deyir ki, ha A O B B. Bu bizim üçün körbucağımızdır. Deyir körbucağın təpəsindən çıxan şua tərəflərindən birinə perpendikulyardır. Gəlin belə bir şey O-dan qaldıraq, belə bu şua qaldıraq. Belə bir şey. Və bu bu şuadır. Bu dil tərəflərindən birinə perpendikulyardır. Tutaq ki, bu da bu tərəfə perpendikulyardır. Yəni OB-yə perpendikulyardır. Aha. Burada 1x-dir. Və onu fərqi 30 dərəcə olan iki bucağa ayırır. Yəni 90 - x = 36. Burada cavabları kəsməmişəm, yəqin ki. x də bərabərdir 10.6-nın 4-ü, 8-in 3-ü 54. Aha. Deməli iksimiz oldu elədir. Bizə deyir korbucağın dərəcə ölçüsünü tapın. Yəni biz korbucağın dərəcə ölçüsünü tapmaq üçün 90-ın üstünə gələcək yərlidir. 4. 4 14 144. Yəni cavabımız olur 144. Və salamı da belə keçdik. Şəkildə verilənlər əsasən 5 hərfi bərabərdir 3 betdə, 2 betdə bərabərdir qamma olarsa AOC-ni yəni tapın. Ümumiyyətlə şərt zətdi heç nə bizə, bizə verilmir. Şəkildə baxıram, yazıram A Plus +b + alfa + beta + gamma = 180. Aha, indi qayıdıram şərtlə. Daha doğrusu şərtə. 5 alfa = 3 beta, 2 beta = gamma. Hı -hı. İndi gamma yerinə yazdıram 2 beta + alfa + beta + 2 beta = 180-a. Alfa + beta 3 beta = 180-a. İndi bizə deyir ki, 3 betdə 5 hərfiyə bərabər. Yəni əvvəl 1-ci şərtə qayıdıram. 3 betdə deyə yazıram 5 hərfi olur. 6 alfa bərabərdir 180-a. Burdan da alıñor. Alfa bərabərdir 30-a. Aha. Alfa bərabərdir 30-a. Otuz. Alfa n tapdıq 30. Alfa 30dusa onda onda. Təbii ki, bet də plus gamma da olmalıdır nə? 150. Çünki cəmi 180 verməlidir. Əslində bu da olur D variantı. Aha. Belə sonuncu misalımız idi. İnşallah növbəti həllərdə görüşərik. Sağ olun.